Hello. Gördüğünüz kimi. Hara getsə? Harasa gedirəm. Sürpriz olsun. Sürpriz. Bakıdan İstanbul'a uçmuşuq. 3 saat səsimdə batıb. İndi İstanbuldan São Paulo'ya 13 saat uçacağıq. Təyyarə turu eləyirəm sizin üçün. Vaxt keçmir. İstə bir-birini eləyək. Buradakı hər şeyin dadına baxırıq. Aygün 3-cü sendviçli yiyir. Yeməm. Neçə internet almışıq, o da tutmur. Gəzirik özümüz üçün təyyarəni. Hələ amma 4 saatimiz qalır. Bunlar hamısı başımıza töküləcək. Çox yerlənirik. Göydəyik də, göy. Sən nə sevinirsən? Hamı xəşin olur bu sevinir. An etibarilə aeroporta giriş elədik. Hava o qədər gözəldir ki, istidir ki. Havaya baxıb sevinirəm. São Paulo aeroportunda bir neçə saat gözləməmiz var. Bütün aeroportu gəzmişik. Artıq hamını tanıyırıq, hamı ilə salamlaşırıq. Salam. Tam da deyəcəkdim ki, necə gözəl, sakit bir səyahətimiz var. Başımıza nə gəldi? Connect uçuş eləyirdik. Bizə yeri səhv dedilər, qapını səhv dedilər. Gedib neçə saat qapıda gözləyəndən sonra bizə dedilər ki, qapı bura deyil. İndi də gəlmişik həmin problemi həll eləməyə. İnşallah ki, həll olar. Bagajımızı da vermişik, bagaj gedib, təyyarə uçub gedib. Və nəticə etibarı ilə bizim biletimizi dəyişmədilər. İndi isə gedirik Terminal 2-yə və bilet almağa. Ümumiyyətlə bugün səhər saat 6-dan, səhər tezdəndən durandan Terminal 2 ilə Terminal 3 arasında gedib gəlirik, artıq danışa bilmirəm. Neysə, bunları çəkirəm ki, görün, elə bilirsiniz, səyahətlər asan olur. Asan olmur. Amma bunu biz istəyərək eləyirik, o da var. Neysə. Gedirik São Paulo'da başqa bir aeroporta. Çünki bileti oradan tapdıq. Biletimizi dəyişmədilər, Türk Hava Yolları bağlıydı. Biz də məcbur özümüz öz pulumuza təzədən bilet aldıq. Yaxşı ki, 1 saatlıq uçuşuydu da, yəni vaxtından tez qapıda dayanmışıq. Bizə dedilər ki, sizin təyyarəniz gedib. Hələ bizim, yəni ora çatandan sonra da 25 dəqiqə vaxtımız var idi. Türk Hava Yollarına buradan salamlar. Hər nəysə, biletimizi də dəyişmədilər. Əslində dəyişməliydilər, çünki onların səhvi idi. Neysə, bir də gedirik Rio'ya. Hər şeyə yaxşı tərəfindən baxmaq lazımdır. Ən azından São Paulo'nu da görmüş olduq. Buna baxın, belə təyyarə görmüşdünüz. Nə şirindir. Öz xoşluqları ilə mənə pəncərə qırağı veriblər. Bu da São Paulo'nun yuxarıdan görünüşü. Gəldik, çatdıq Rio'ya və bagajlarımız bizi gözləyirmiş. Yəni bu dəqiqə o qədər sevindik ki, birinci bir-birimizi qucaqladıq. Sonra da bagajları tapdığımıza görə sevindik. Çünki 3 həftəlik yanvarın 10-una qədər olan 5 yüklərimiz hamısı bunun içindədir. Üstümüzdə heç nəyimiz yoxdur. Nəysə. Axır tapıldı. Və Riodayıq. Gedirik otelimizə doğru. Hava o qədər gözəldir ki, bütün o türklər demiş aksilikləri unutdum. Dünən gələn kimi telefonları atdıq otağa, getdik, qəşəng gəzdik, yatdıq, saat 6-dır, durmuşuq, gedirik kahvaltıya, saat 7-dir. Oteldə kahvaltımız bu şəkildədir. Burada qəşəng tropik meyvələr var. Qəşəng şirniyyatları var. Burada da çay, su, detoks suları, meyvə suları, belə. Artıq 2 gündür Riodayıq, amma qorxumuzdan çölə çıxanda telefon götürmürük. Bu arada baxın, necə yanmışıq. Üzümü biraz örtmüşəm. Bu da Aygünün halı. Lift gəldi. Nəysə, qısacası telefonu bugün risk eləyib götürürük özümüzlə. Görək başımıza nə gəlir. Dünən gəzdiyimiz hər yeri sizə göstərəcəm. Burada baxın. Belə.
belə bananlı bir içki var. Burada da test eləmək olur. Dadı çox maraqlıdır. Hədiyyəli aldım, özümə də aldım. Sonra burada maqnitlər falan var. İçəri tərəfdə də heykəllər. Və burada 2 dənə Türk qızla tanış olmuşuq. Sizi də onlarla tanış edəcəm. Gəlin. Fatma və Nazlı. Bu arada bu YouTube'dur. Ne demək istəyirsiniz? Burada çok güzel arkadaşlarla tanıştık. Şems ve Aygün. Biraz yandık ama olsun. Yanını görür Allah. Korkurdular. Dedik ki korkmayın. Gelin birlikte. Evet. Gidelim. Bize ışık oldular. Biz sokağa çıkamıyorduk akşamları. Bize ışık oldular. Denize gittik. Şimdi yürüyerek çarşıya çıktık. Bu bizim için büyük bir gelişme. Biz de burada çete kurduk. Gəldik belə bir Braziliya markası olan yerə. Mən də özümə keratin istəyirdim alım. Deməli belə bir keratin tapdım. 2 ayda bir dəfə istifadə oluna bilər. Çox güclüdür. Yəni Braziliyalıların bu saçlarını açırsa, mənim də saçımı açar deyə düşünürəm və birlikdə yoxlayacağıq. Belə bir açay satan yer var. Açay da bunların belə dondurma tərzi bir desertləridir, belə deyim. Bu arada biz Rio Sul adında bir AVM-dəyik. Buranın məşhur Melisa ayaqqabılarını aldıq. Alırıq da. İndi bir dənə maraqlı Yapon mağazasına gəlmişik. Belə şeylər satırlar. Amma düşünürəm ki, Yaponiyaya gedəndə almaq daha məntiqli olar. Gəldik bu dondurma yerinə. Çox məşhurdur burada. Hətta adı Açay idi. Burada deməli necə olur? İstədiyiniz qədər yığırsınız. Belə. Sonra aparırsınız orada. Ölçürlər. Çəkisi nə qədərdirsə ona uyğun pul ödəyirsiniz. Baxın, burada da belə toppinglər var. Dondurmalarımız. Çok qəşəngdir. Hər istədiyi kimi seçib də, yəni. Burada Copacabana plajı tərəflər çox da güvənli deyil, ona görə sadəcə belə bir video çəkə bilirəm sizə. Otelimiz də oradadır. İndi yolu keçirik. Qızarmış bədənlərimizlə buna qoydum. Neyse, gedirik saç ördürməyə. Axır ki, buranı sizə çəkə bilirəm. 2 gündür telefonsuzuq deyə heç nə çəkə bilmirdik. Gəldik buranın ən məşhur burgercisinə. Bunu çox bəyəndim. Gəlsəz mütləq dadına baxın. Bizim pulla 10 manatdır. Buralar da belədir. Bu da küçə. Burada hər axşam belə aktivitelər olur. Gənclər yığışır, yeyir, içir, əylənir. Burada qaçırlar, burada da gəzirlər. Burada nə baş verir? Partiya dəvət edirlər insanları. Biz də burada saç hörməyə şey axtarırıq. Burada da birini hörürlər. Deməli, saç ördürürəm. Arkamdakı xanım da hamilədir. Bayaq oradakı xanım mənə deyir ki, ona baş qoşma, o hamilədir. Ona görə hormonları oynayır və çox danışır. Mən də burada oturmuşam, sakit etmə deyə bilmirəm. Bunları da əlimə keçirib ki, sən saxla, mən hörüm. Dedim, baş üstə. Bu qızlar hamısı bizdən sonra gəldilər. Burada başladılar ki, biz də istəyirik, biz də istəyirik. Hə, Aygün? İstədiyim modeli izah edə bildim. Razılaşdıq, danışdıq, barışdıq, köməkləşib, hörürük. O biri də uşağı Aygünün qucağına verib ki, saxlasın. Çox qəşəngdir. Tək uşağa baxa bilmədik. Qızları çağırdıq. Aha, deyəsən nəsə xoşuna gəldi. Daş elə istidir. Özü orada oturub, mən yerdə oturdum. Sağ olsun. Qorxundan da səs çıxdı. Kömək edir. Çox. Saçımın son halı. Necə olub? Super, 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 super. Allah Allah, Şams xanım gözəlsiz, Şams xanım.
Braziliya havasına girdik. Gedirik indi. Qəşəng şəkillər çəkməyə. Yeni saçıma uyğun, yeni makyajım və lokum. Və möhtəşəm kombinimlər. Copacabana Beach'də sizi salamlayıram. Bu da bizim gözəl biçimiz. Yenə Copacabana'ya gəlmişik üzməyə. Kölgələrimizə bax. Mən hər dəfə nəsə çəkmək istəyəndə elə Madonna gəlir. Braziliya havasına girdim. Burada da vacib şeylərim var. Mən evdən qaçdım ki, evdə təmir var. Gəldim Braziliyaya. Oteldə də təmir var. Neyse, səsə fikir verməyin, Lukuma baxın. Gəlmişik Ipanema'ya. Belə bazar yeri var burada. Şəkillər satırlar. Burada da belə maraqlı aksesuarlar, kupalniklər, paltarlar ümumiyyətlə çox qəşəngdir. Qəşəng görünür. Bizim qızlar da buradadır, nəsə alırlar. Nə alırsınız? Fincan. Burada belə qəşəng şeylər satırlar. Bunun əlinə baxın. Burada da qəşəng formalar var bəbələr üçün. Cuidado com o amor. I love it. Cuidado com o amor. Cuidado com o amor. Burada məşhur Ipanema sahilləri. Burada da amma insan çoxdur. Bura gəlsəz mütləq telefonlarınızı ya qolunuza keçirirsiniz ya da belə çantalara qoyursunuz. Çünki bizim burada Türk dostumuzun başına gəldi. Qapını açıb, maşında gedə-gedə qapını açıb telefonunu uğramaq istəyiblər. Yəni ehtiyatlı olun. Gedə bilərik. Gedək sahilə. Bura baxın, bir dənə insan qaynayır, insan. Ay Allah, bu nədir belə? Bu nədir belə? Gəldik, bir yerdə oturduq. Belə bir yerdir. Yəni çox qarışıqdır da, yəni gördüyünüz kimi. İndi taksidəyik. Qəşəng sahil boyu gedirik. Buralar hamısı Braziliyadır. İndi də gəldik, yeni il üçün yer rezerv elədik. Belə bir yerdir. Burada hər kəs yeni ilə belə girir, bilməyin. Burada da səhnə qurulub, o məşhur konsert bu səhnədə olacaq. Bu da bizim masamız. Orada da ateşfəşanlıq olacaq. Ora dənizdir bu arada, indi qaranlıq görünür. Və buranın sahibi dayı, İtalyan. Buralardan da göründüyü kimi bizə içki ısmarladı. Bilmirəm, dayı bizi kazıkladıdır, yoxsa nə? Bizə belə şeylər gətirir və deyir ki, yiyin, nuş olsun. Axırda bizdən pul almaz. Göbəymişimdir. Yəni dediyim kimi Riodayıq. Burada hər şey ola bilər. Düzdür, dayı şirin idi, xoşuma gəldi. Çox şirin dayıdır. Yerli Amma, deyil. Hə, yerli deyil, İtalyandır. Bizə belə şeylər gətirdi. Bəlkə də baha satıb bileti. Ona görə sevinir, nə gəldi gətirir Yox, o ki, bunu da bilərə yiyin, onu da baxanda bura yiyin. ucuz idi. Belə necə bir şeydir. Ay Allah, dağıtdım, tökdüm. Suyumuz da gəldi. Bu son. Dayı bizə belə bir dənə də su gətirdi. Neysə, good night. Bu da məşhur Copacabana Palace. Burada da yeni ilə görə nəsə qururlar. Bayaqdan səs gəlir, tuta bilmirik, nə eləmək istəyirlər. Necə gözəldir. Buranın ən məşhur və ən bahalı yeridir. Yeni il üçün qiymətləri demək istəmirəm. Maraqlıdırsa girin özünüz baxın. Bugünkü lukum da bu şəkildədir. Tez kahvaltı elədik. Səhər saat 7-dir hal-hazırda. Bir də səsimi tez-tez soruşursunuz. Kondisioner altında yatanda belə olur insan. Nəysə, gedirik gəzməyə. Gəldik Qurtarıcı İsa heykəlinə. İndi gedirik bilet almağa. Yuxarı qatarla çıxacağıq. Belə bir qatardır. Buradan bilet alıb geri gələcəyik. Səhər saat 8-dir. Görün nə qədər adam var. Hələ biz dedik ki, tez gələcəyik. Qatarımız gedir. Hər şeyi düzəldiblər. Liftlə qalxacağıq yuxarı.
Gəldik, çatdıq. Buranı da qalxaq. Oha. Görün nə qədər adam var. Elə şəklimizi çəkən adam yoxdursa gəlməyin bura. Arkadaşlar, birtəhər də olsa bir şeylər çəkdik. Bu qədər insan var. Hal-hazırda saat 9-un yarısıdır. Burada saat 8-də açılır demişdilər bizə. Demək olar ki, heç nə çəkə bilmədik. Hamı da bir şəkil çəkməyə gəlir. Və insanların içində bu şəkildə gedirik. Yəni, bu tərəfi də göstərim sizə. Bu arada belə helikopter turları da eləyib. Heykəlin yanından keçmək mümkündür. Nəysə, biz qayıdırıq artıq geri. Masaj yeri axtarmağa gedirik. Papaq taxdım, maraqlı oldu. Dedim sizə də göstərim. Braziliyanın bir də nəyi məşhurdur? Kofesi. Aldıq. Kofesini də aldıq. Burada da maraqlı belə suvenirlər var. Və hər yerdə də bu koftadan satırlar. Bu da axşamın luku. Gedirik yemək yeməyə. Hal-hazırda Fairmonddayıq. Ətraf bu şəkildədir. İndi mənzərəni göstərəcəm sizə. Axır ki, uzun axtarışdan sonra normal bir yerdə vaxt tapdıq, daha doğrusu yer tapdıq. Hilton'da falan yerlər doluydu. Bir dənə boş yer burada tapdıq. Bura Fairmontdur. Buranın ən qəşəng yeridir. Yəni ən qəşəng yerin havuzu bu boydadır, fikirləşin. Neysə, burada beach club tapa bilmədik. Normal şəkildə baseyni olan. Bir dənə bunu tapdıq, ona görə bura gəldik. Amma bura digərlərinə nisbətən yaxşı. Neysə, bəyəndim. Pis deyil. Gələ bilərsiniz. Fairmont'un yeni il hazırlığı. Yəni, isti ölkə olsa da qəşəng hazırlaşıblar. Ona baxın. Qəşəng əylənirlər. Neysə, gecə gəzintisinə çıxmışıq. Hazırıq. Çox qəşəng bir yerə gedirik. Və gəldik bu təhlükəli yerlərə. Yuxarıda pilləkənlər var, o məşhur pilləkənlər. Beautiful klipi də orada çəkilib. Gedək görək, çəkə bilirik. Oha, bura baxın. O bir dənə səs var, onu əlavə eləyəcəm bura. Və belə gəldik, çıxdıq o Casa de Escada deyilən yerə, yəni el arasında pilləkənlər. Buranın ən məşhur pilləkənləridir, amma biraz riskliydi bura gəlmək, amma o riski gözə aldıq və gəldik. Çünki bugünə eləyəcəyimiz bir plan yox idi, həm də gəzməliydik. Bir də demişdilər ki, telefonlardan falan ehtiyatlı olun, amma hər yerdə turistlər var və yəni rahatlıqla telefon istifadə edə bilirik. Məncə siz də gələ bilərsiniz. Bu da mənim bukum. Gözdə papağımı da göstərim sizə. Ay günün başındaydı. Belə. Bu da mənim bukum. Bayağı insan çox idi, göstərə bilmədim. Papağımı da taxın. Gedək şəkil çəkin. Valla bizi qorxudurlar, amma insanlar, yəni bu qədər insan var. Heç də qorxulu deyil, hamında əlində telefon var. Daha öncə gəlmədiyimiz üçün peşmanlıqlı, bəli peşmanlıq. Çünki çox rahatdır, heç kimin heç kimdən işi yoxdur. Bizi yalandan qorxudurdular ki, ay burada oğurluq var, o var, bu var, amma heç nə də yoxdur. Rahatlıqla əlimizdə telefon gəzə bilirik. Yəni siz də rahatlıqla gələ bilərsiniz. Hər şey yaxşıdır. Aygün də yaxşıdır. Qalxdıq ən yuxarıya qədər. Burada belə bir yer var. Hamı da burada çəkmək üçün sıra gözləyir. Dağlar, dərələr aşdıq. Çox ellər dolaşa-dolaşa. İndi isə gedirik. Botanical Garden deyə bir yer var. Ora getməyə çalışırıq. Gəldik, çatdıq belə bir yerə. Tijuca National Park adı belədir. İndi buranın qəşəng məşhur kafesi var. Ora gedirik. Əslində qızlar bizə demişdilər, burada maraqlı bir kafe var, amma bağlıdır.
O kafenin bu kafe olduğunu düşünə bilmədik. Gəldik, gördük, bağlıdır. İndi qızlar deyir ki, biz də ora getmişdik, bağlıydı. Hər nəysə, indi gedirik Botanical Garden-a. İnşallah ki, ora açıq olar. Gəldik bir təhər Botanical Garden-a çatdıq. Amma bir dənə sıraya baxın. Sıra bilirsiniz hardan başlayır. Bu arxaları görürsünüz. Oralardan, lap qapının qabağından sıra var. Və açılır, başımız bişir. Düşünürük ki, bu qədər sıranı gözləməkdənsə gedib sakit bir yerlərdə oturub bir şeylər içək. Çünki meşə, park, bayaq da biraz gəzdik. Burada da başqa görəcəyimiz bir şey yoxdur. Əsas meymunlar falan var. Meymunu da yəni məncə çox görmüşük. Digər vloqlardan da girib baxa bilərsiniz. Meymun görmək istəyirsinizsə digər vloqlara girib baxa bilərsiniz. Hər nəysə, istidən pişirik. 35 dərəcə isti var. Ona görə də gedək şeylər içmək. Məncə də. Və axır ki, Braziliya kofesi içmək qismət oldu. Amma soyuq, çünki hava çox istidir. Burada da belə qəşəng şirniyyatları var. Ümumiyyətlə, biz Braziliyaya gələndən görürük ki, hər yerdə şirniyyat var, fərqli-fərqli və belə şirin və acılı, turş bir şeylər var. Nə olduğunu bilmirəm, hələ yoxlamamışıq. Kruvasanlardır. Bunlar da nəsə özəl bir şeyləridir. Adlarını öyrənim deyəcəm sizə. Voleybol oynamağa getmişdik. Kaş o görüntüləri sizə də göstərə bilərdik, amma qorxduq, telefon götürmədik. Çox əyləndik, yeni dostlar edindik. İndi də gəldik, hazırlaşdıq, gedirik axşam yeməyinə. Və gəldik məşhur pikanya yeməyə. Biz bilmirdik, bir porsiya bu boydadır. Gətirib qoyublar qabağımıza. Görək də necə eləyə bilərik. Yox dostlar, biz hələ yeni ilə girməmişik. İndi gedəcəyik yeni ilə girməyə. Saat hələ burada 8-dir. Ayağımız onsuz da qumda olacaq deyə belə bir şey giyindik. Bu mənim yeni il lookum. Belə. Gəldik, burada polis yoxlaması var. Buradan da gedirik rezerv etdiyimiz yerə. Bizim rezerv etdiyimiz yer oradadır. Normalda burada oturmuşduq. Konsert də düz yanımızdadır. Gedək biraz əylənək.
park edirik, gedirik Manausa. Orada da Amazon meşələrini gəzəcəyik. Təyyarəmiz. Aeroportda bir gün keçirəcəyik bugün. Deməli dostlar, biz Rio'dan uçduq São Paulo'ya. İndi São Paulo'dan gedəcəyik Manausa və bir günümüz demək olar ki aeroportda keçəcək. Maraqlı bir şey olsa çəkəcəm vloqa. Belə çox sizi yormaq istəmirəm. Təyyarələrə baxın burada. Braziliyadakı bütün təyyarələr belədir. Və biz axır ki gəldik, çıxdıq Manausa, Amazoniyaya. Bura gəlmə səbəbimiz zaten bəllidir, bilirsiniz. Amazon meşələrini gəzəcəyik. Amma oteldən saat 12-də çıxmışıq və hal-hazırda gecə saat 3-dür. İndi isə gedirik Amazoniyadakı, Manausdakı otelimizə. Ümid edirəm yaxşı olar. Yəni düşən kimi rütubəti hiss elədim. Revmatizmam olduğuna görə dizlərimdən. İnşallah ki yaxşı olar. Əsas oldu çamadanlarımız yanımızdadır. Amazoniyadakı otelimizə çatdıq. Maraqlı şeylər var burada. Burada da kimsə yatıb. Çıxan kimi düz otelimizin yanında bir yer tapdıq. Çoxlu şeylər aldım və sağ olsunlar elə qəşəng endirim elədilər ki, özüm də şokdayam. Nəysə biz gedirik gəzməyə. Baxın qiymətlərə. Bugün Manausda birinci günümüzdür. Çıxmışıq gəzməyə. Ətraf o qədər gözəldir ki, ağaclar, quşlar, hər yer yamyaşıl. İnsan azdır. Çox bəyəndim. İndi ətrafı da çəkəcəm sizin üçün. Baxın. Hər yerdə belə balaca da olsa park kimi bir şey salıblar. Binalar da rəngbərəngdir. İnsanları da çox yaxşıdır. 2 yerə girdik. İkisi də bizlə çox gözəl rəftar elədi. Hətta endirim də elədilər bizə. İndi gedirik gəzməyə. Bu da Manausun mərkəzi. Buranın adı da Matrix Square gedir. Matrix meydanı deyə. İndi üz o tərəfə gedirik gəzməyə. Və Manausda yeni ilə özəl, çox qəşəng, maraqlı dekorlar qurulub. Baxın. Bu da məşhur Manaus teatrıdır. Burada da bizimki kimi belə balaca da olsa soyuq əllər, isti ürəklər qurulub. İsti ölkə olmasına baxmayaraq çox qəşəng hazırlaşıblar yeni ilə. Deyərdim ki, bəlkə dekorları Rio'dan da qəşəngdir. Və dostlar, gəldik, çıxdıq Manausun mərkəzinə. Ümumiyyətlə, Manaus Amazoniyanın paytaxtı hesab olunur. Amma açığı bu qədər qəşəng dekor gözləmirdim. Çünki nə yalan deyim, Rio'da belə qəşəng yeni dekorları yox idi. Amma burada hər addım başı çox qəşəng dekorlar qurulub. Bu arada burada hər şey çox ucuzdur. Yəni alışveriş üçün də bura gəlmək olar. Nəzərə alın ki, 15 saatlıq yoldur. Gəlib alışverişinizi burada eləyib, dala qayıda bilərsiniz. Və axır ki, gəldik, oturduq. İndi mənzərəmi göstərəcəm sizə. Bir də saçımı bugün yığdım, açdım, hər şey elədim. Axırda son vəziyyət budur. Və bu saçı eləyəndə hər dəfə Aygün deyir ki, bu saç sənə yaraşır. Amma yeganə insandır ki, Aygün bu saçı mənə yaraşdırır. Bilmirəm, sizcə yaraşır ya yox. Düzdür, bu saçı demək olar heç istifadə eləmirəm, amma nə bilim, məncə yaraşmır. Mənzərəmiz. Bu Manausun ən məşhur binasıdır. Üstündə də Braziliya bayrağı. Çox soyuq ölkədən daha yaxşı hazırlaşıblar yeni ilə. Bir də buralar mənə bilirsiniz nəyi xatırlatdı. Türkiyədə belə küçələr olur, əsas da Alaçatıda filan. Belə hər yerdə stol qoyurlar, otururlar, meyxanə tərzi. Nəsə onu xatırlatdı mənə. Mənzərəyə qarşı qablarına baxın, nə boydadır. Bekarçılıqdan gəlmişik oyun oynamağa. At görə. Özümdən ağladım. Hansını vurum? Ürəyin alsın istəyir. Şə.
Qız deyir ki, nə zibilə keçdim bunlara oyun verdim. 10 real ver. 10 real verdim. Dur hamısını unutmuşam. 10 real da bizim puldan 3 manatdır bu arada. Əlaydı, əlaydı. Bu da sizə Manaus gecə həyatı. Nə pişirirlər burada? Uy. Burada da insanlar çoxalıb. Hər yerdə də belə stendlər var. Biraz mənə Taylandı xatırlatdı. Heç nə, buralarda da belə şeylər satırlar. Night market tərzi bir şeylərdir. Və tura gedirik. Bu böcək spreyidir. Burada çünki çoxlu böcəklər və ağcaqanadlar var. Hal-hazırda Amazon Amazing Tour'la gedirik Amazon meşələrini görməyə. Bu arada mənim kiçik bir ləqəbim var idi. Mənə Amazon deyirdilər. Hətta soruşacaqsınız ki, niyə Amazon? Gözümün rəngi yaxşı olduğuna görə mənə Amazon deyirdilər. Deməli, bura artıq Amazon çayıdır. Gördünüz? Ümumiyyətlə Pink Delfin ancaq Amazon çayında görünür. Baxın, bu gördüyünüz orada da var. Bu da mənim Manaus tur kombinim. Əslində, bayaq dediyim kimi delfinlərlə üzməyə gəlmişdik, amma həm çox insan var, həm də suları yaxşı deyil. TikTokda yazsanız baxarsınız ki, çox insan bu suyu içəndən sonra və yaxud da necəsə mədəsinə gedəndən sonra çox pis hala düşür. Bizim də burada zaten günümüz azdır, sabah uçuruq. Ona görə də risk atmağa dəyməz, həm də bu qədər insanı gözləməyə dəyməz. Həm də su olacaq, bu qədər hazırlaşmışıq ya. Burada da belə şeylər satırlar. Qəşəng əl işləri, Braziliyanın simvolu. Burada da qəşəng dominolar var. Hədiyyəli ala bilərsiniz. Bilmirəm, həftə sonudur, yəni çox adam var. Turlarda belə çox adam var. Vai lá, pô, paga a diferença lá, teu nome tá na lista. Və bu gördüyünüz Pink Delfin sadəcə Amazon hövzəsində var. Və iki çayın bir-birinə qovuşmadığı yerə gəlmişik. Qovuşturmağa gəlmişik. Tekne ilə bayaqdan fırlanırıq, amma qarışmır sular. Necə maraqlı görünür. İki çay bir-birinə qarışmır burada. Bizi çoxlu gəzdirirlər. İndi də belə bir yerə gətiriblər. Yəqin ki, çoxlu balıq növlərini görəcəyik orada akvaryumlarda. Buradan balıq alırıq, gedirik oradakı böyük balıqları yemləməyə. Balığımı aldım, gedirəm oradakiləri yemləməyə. Görün nə qədər adam var burada da. Burada da tısbağalar. O balaca şeylər tısbağalar üçündür, balıq yox. Bir neftçalı olaraq balıq tutmağa gəlmişəm. Görün necə tutacağım. İşte yedi. Balıq yemlədim. İndi də gəldik belə yemək yeməyə. Yemək görünmür. İnsanlar var çoxlu. Ay anne buna bak. Balasının diye. Şirin. Eski bir de sütacım acaydı görəsin. Bu da sizə Amazon meşələri. Deyirlər ki, qabaqda bir dənə qəşəng göl var. İndi ora gedirik. Burada da belə
körpü kimi bir şey salıblar. İndi çəkəcəm sizin üçün. Bu arada hər yerdə də meymunlar var. Gəlirlər belə üstümüzə tullanırlar. Görün nə qəşəngdir. Şəkildə bizi nə adla bura gətiriblər? Kənara şəklini yerləşdirəcəm. Bu da əslində olan. Gəldik, çatdıq son nöqtəyə. Bayaq göstərdiyim kimi dedilər sizi qəşəng bir yerə aparacağıq, gölə aparacağıq. Video çəkəcəksiniz və gətirdikləri nöqtə budur. Və ətraf meymunla doludur. Ona görə də ətrafı çox çəkə bilmirəm. Aygün də sumkasında banan var imiş. Aygünlə davadalaş gedirdi. O yüzden də kaş çəkərdim. Qaydanda çəkəcəm. Qaç, qaç. Ay Allah. İndi gəldik belə bir yerə. Orada qəbilələrlə görüşə gedirik. Amma belə sürü ilə gedəndə biz daha çox qəbiləyə oxşuyuruq. İndi tam olaraq sizə Amazon meşəsindəyəm deyə bilərəm. Çünki düşdük, meşənin içi ilə gedirik, qəbilələr olan yerə, qəbilələrin yaşadığı yerə. Mənə həmişə maraqlı olub. Bu türklər bəlgəsəl deyirəm. Onlara həmişə baxırdım ki, necə yaşayırlar, hansı şəraitdə yaşayırlar. İndi gedəcəm, öz gözlərimlə görəcəm. Gəldilər deyəsən. Timsaha baxın. Canlı diye. Ay kız tullanır üstümüze ye birden. Ay Allah, bir şirinə bax. Qucaqlaşmağa da Não tem pullandı. problema, calma, calma. Segura esse então. Essa vai te abraçar. Tem que ser 1000 graus, tá? Öğreşir adam sonra. Ay. Çok güzeldi ha. Ağzına çok kucaklıyım ben. Sözü böyle. Zorla bunu aldırdı mənə ki, sən də yeməlisən. Yiyəcəm mən də. Necədir? Buradakılar da işi pişirib türkün məsəli. Bilirlər ki, bura turistlər gəlir, hər şeyi tapıb gətiriblər. Bu da Braziliyanın məşhur papuqayı. Oy, dişliyir. Yəqin ki, adi insanlardır, pul verib koreografiya qurdurup bu qədər turistə göstəri düzəldiblər. Nə bilim, mən həqiqi qəbilə gözləyirdim. Yekunlaşır və bu turdan belə bir qənaətə gəlirəm ki, əgər Portuqal dilini bilmirsinizsə, Braziliyada heç bir tura qoşulmayın. Çünki İngiliscə bilmirlər, sual verirsən, hamısı bir-birinin üzünə baxır. Bir dənə tur rəhbəri bilir İngilis dilini, onu da yarım yamalaq bilir. Onu da tapıb sual verənə qədər da neçə saat keçir. İndiyə qədər bugün cəmi 2 dəfə tur rəhbərini görmüşəm, 2 dəfə sual vermişəm, ikisinə də səhv-səhv cavab verib. Neyse, indi deyəsən qayıdırıq. Soruşuram ki, biz qayıdırıq, deyir, hə, qayıdırıq, amma o tərəfə getdi. İndi gedim, axtarım, görüm hardadır. Və gəlmişik alış-verişə. Qəşəng endirimlər var. Manausda son gün yenə gəldik. Mənzərəmizə qarşı bir şeylər yeyəcəyik. Sonra biraz gəzirik və günümüz bitir. Və biz çıxdıq Manausdakı otelimizdən, getdik aeroporta və Braziliya vlogu beləliklə bitir. Amma səyahətimiz bitmir, səyahətimiz davam edir. Keçid edin növbəti vloga. Təbii ki, növbəti vlogda gedəcəyimiz ölkə Argentina olmalıydı. Və Braziliya haqqında fikirlərimi aşağıya şərh bölməsinə yazacağım. Kimə maraqlıdırsa keçid edib oxuya bilər.
vizanı necə aldıq, necə gəldik, hansı uçuşlardan istifadə elədik, hansı hava yollarından istifadə elədik, hamısını aşağıya qeyd edəcəm. Bye bye.